Koronavirus bədənə gözlərdən, burundan və ağızdan yoluxur. Qafqaz Info Türkiyə mediasına istinadən xəbər verir ki, bu barədə Profesor Banu Coşar geniş açıqlama verib. Onun sözlərinə görə xəstə olan şəxs hər dəfə danışanda və ya öskürəndə ağzından, burnundan saçılan damcılar digər insanın üzünə təmas edir. Həmin damcılar isə bədənə ağız, burun və gözlər vasitəsilə keçir. Üzərinə virus hopan əşyəyə toxunduqdan sonra gözləri ovxalamaq da yoluxma təhlükəsini artırır. Koronavirusa yoluxandan sonra gözlərdə qızarıqlıq və yanma yaranır. Coşar qeyd edib ki, virus gözlərdən ağız yerlərə, oradan isə digər orqanlara keçə bilir. Konyunktivit adlanan qızarıqlıq pasientlərin 100%-ində meydana gəlir. Konyunktivit zamanı dərhal təşfiyə də düşmək olmaz. Bu, hər hansı allergiya səbəbindən də ola bilər. Buna görə həkimə müraciət etmək lazımdır. Virusa yoluxmanın qarşısını almaq üçün linzalardan istifadəni bir müddət dayandırmaq, əlləri yumadan əsla gözə vurmamaq tövsiyə edilir.